gerçeyi demək məsələsi. Gerçeyi hayqırtdığın anda deməyolar. Gerçeyi müdrikliklə demək olar. Fərq etməz, amma gerçeyi deməliyik. Və bir cəmiyyət olaraq biz bir çox şeyləri əldə elədik. Bu 1 il ərzində, 2020-ci ildə ə, biz çox şeylərin üzərində qələbə çaldıq. Həmçinin bir qorxunun üzərində, daxili qorxumuzun üzərində qələbə çaldıq. Və düşünürəm ki, bu keçid dövrünü biz başa vurub artıq yeni bir yanaşmanı meydana qoymalıyıq. Bax necə ki torpağımız uğrunda həm vəsəbərlə olub, birgə olub vuruşduqsa, elə məsələlər, elə problemlər var ki, bizim cəmiyyətimizi xəstə edir. Bu iqtisadi də ola bilər, bu qida da ola bilər, bu sosial da ola bilər, mənəvi də ola bilər. Bunların üzərinə getməyi, nəyə ki bacarmalıyıq, bunu artıq peşiyə çevirməliyik. Biz QHT məsələsinə də, biz fərdi münasibətlərə də, mətbuatda da yanaşmanın dəyişməli. Biz ən azı mətbuatın müəyyən bir qismini də hər halda dövlət tərəfindən maliyyələşən mətbuat qurumları var. Onlar ki, rekondan asıl deyillər, onlar ki, bu məsələni açıq tənqid edə bilərlər. Ax onların daha çox imkanları var. Dövlətin nəzarətində olan laboratoriyada bu məhsullar yoxlanılsın, onlar haqqında məlumat verilsin. Olunurmu? Çox təəssüf. İctimai qurumlar, ölkədə ictimai qurumlara, heyətlərə ona görə qrantlar ayrılır ki, bax bu məsələlərin həllində onlar vətəndaş mövqeyini göstərsinlər. Biz burada da Çox böyük çətinlikləminizdə şirik. Vətəndaş anlayışı böyük bir yüktür və biz bu yükü hər birimiz anlamalıyıq. Biz nəyisə istəyiriksə, arzulayırıqsa, hüquqlarımızı tələb ediriksə, vəzifələrimizi də bilməliyik. Vətəndaş mövqeyi dedikdə həm də ictimai nəzarət anlayışı və bu ictimai nəzarət o zaman öz qərarını tutacaq ki, burada çox gözəl vurğulandı bu məsələ. Milli məsələ. Hər kəs dərk eləsin ki, bu milli bir məsələdir. Və o zaman kimsə nəsə orada, burada yazmaqla iş bitmir. Hər birimiz bunu tirajlayacağıq. Bunun zialısı, həkimin, e, psixoloqu, nə bilim başqa peşərcinin sahibi fərqi yoxdur. Hər kəs üçündür bu həqiqətlər. İctimai nəqliyyatdan tutmuş ən adi məsələlərə qədər, küçəmizin təmiz olmasına qədər e, və digər ən qırda məhşət problemlərlənmən tutmuş böyük artıq təhsillə bağlı, mədəniyyətlə bağlı məsələlərdə hər birimizin iştiraklı nağ olmalıdı ki, düzəlsin. Düzəlmək məsələsində hər birimiz düz olmalıyıq. Düz və dürüst olsaq, düzlüyü əldə edə biləcəyik. Görüşərik.